Sanki sülh məramlı missiya deyil, hərbi baza qurublar deputat. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Əslində belə təcrübə var. Məsələn, Azərbaycan sülh məramları özləri üçün ibadət otağı düzəldilər və yaxud başqa dövlətlərdə məscid tikmək təcrübəsi var. Amma iş ondadır ki, heç bir dövlətdə belə hal qıcıq oyatmır. Niyə? Çünki hamısı bilir ki, bunlar müvəqqəti xarakter daşıyır. Amma Rusiya sülh məramlı kontingenti burada özünü elə aparır ki, sanki sülh məramlı missiya deyil, hərbi baza qurublar. Sanki burada daimi olacaqlar. Heykəlin kompozisiyası onu göstərir ki, sanki onlar xilaskarlıq missiyası ilə gəliblər. Sanki Qarabağın erməni əhalisinin xeyrinə olan heykəl quruluşudur. Yeni Sabah az xəbər verir ki, bunu Vəhdət Partiyasının sədri deputat Tahir Kərimli Qarabağdakı Rus sülh məramlılarının son davranışı şərh edərkən bildirib. Deputat deyib ki, burada psixoloji məsələ də var. Biz Rusiyanın niyyətlərini az çox bilirik. Burada siyasi hərbi aspekt o qədər güclüdür ki, əslində mədəni aspektlərə əl yeri qoymur. Odur ki, mən də bu halı doğru saymıram. Bu sülh məramlı davranışından daha çox hərbi bazaya xas davranışdır. Sülh məramlıların qaldığı yerdə heykəl qoymağa nə ehtiyac var? Xəstəxana düzəldə bilərsən, mədəniyyət ədəbiyyat otağı yarada bilərsən. Bunlar mümkündür. Yox, sən heykəli qoymaqla özünü əbədiləşdirmək niyyəti güdürsənsə, bunu kim dəstəkləyə bilər? Düşünürəm ki, bu barədə onlar özü də düşünməlidir.